Artıq 2021-ci ilin son günlərini yaşayırıq. Şəhərdə də yeni il ab havası duyulmaqdadır. Biz də bu ab havanın sorağına soyuq əllər, isti ürəklər yarmarkasına gəlmişik. Əllərimiz soyuqdan üşüsə də isti ürəkli insanlar arasında sorğu keçirəcəyik. Görəsən onlar 2022-ci ildən nə gözləyir? Gəlin soruşaq. Özümə nə ağıl istəyərəm də yəqin ki. Sağlığı birinci növbədə, o sözsüz ki. Pandemiya bitsin. Doğrudan hamıya can sağlıq. Və siz? Elə mən də elə onu qoşmuram. Çoxlu pul olsun. Şaxta babadan almaya uzun ömür can sağlığını, nə bilim, xoşbəxt, güləriz, daimamın üzü gülsün, heç kim kədərli olmasın. Yəni, sevinç dolu gəlsin, heç kimə kədərlə gəlməsin. Sənə nə gətirsin? Mənə keçmiş arzularımı, xatirələrimi, tapa bilmədiyim arzularımı. 2022-ci il üçün, əgər Şaxta baba gerçək olsaydı, nə istəyərdiniz özünüz üçün? Şaxta babanın gerçək olmasını istəyərdim, elə bunu istəyərdim məncə. Ondan sonra fikirləşərəm nə istəyəcəyimi. İstədiyim belə bir şey yoxdur, yəni. Yəni, tanınmış olmaq istəyərdim. Şaxta babadan nəvələrimin, balalarımın sağlığın, sağlamlığın, həyatda xoş günlərini istəyirəm. Bəs başqa özünüz üçün nə istəyirsiniz? Özüm bu şey 60-dan çox yaşım var, Allaha şükür. Yəni ki, sağlam olum, heç kəsə möhtac olmayım. Həyatda sağlamlıq istəyirəm ki, nəvələrimi yaxşı saxlaya bilim. Bəs sən nə istəyirsən Şaxta babadan? Mən istəyirəm, belə oyunda dostlarla qış yaxın, qış olsun, deyələr olsun, Şaxta babacan qışda qay yaxın. Nə istəyirsən? Bax, buradan eşidəcək, sənə gətirəcək. Nə bilim, da nə işləyə gətirsin? Şaxtaba, biz bayaqdan sorğu keçiririk ki, Şaxtabadan nə istəyirsiniz? Deyin, biz Şaxtabaya çatdıracağıq, o da gətirəcək. Siz deyin görək, gətirəcəksizmi onlar istədiklərini? Əlbəttə, əgər söz veririksə gətirməliyik. Uşaqlara əsas odur ki, ağıllı olsunlar birinci növbədə, məktəbə gedənlər dərslərini yaxşı oxusunlar, yaxşı təhsil alsınlar, böyüyüb əsl vətəndaş olsunlar. Bayramınız mübarək olsun, can sağlığı, can sağlığı, özünüzü qoruyun, sağlam olun, sağlam bədəndə sağlam düşüncə olar. İnşallah, sağlam olun, xəstələnməyin, əsas odur.